Sankt-Peterburq yaxınlığındakı Lomonosov rayonunda yerləşən şəkildə gördüyünüz qəsəbəni iki azərbaycanlı inşa edib. Bu barədə araşdırmaçı jurnalist Cavanşir Həsənli məlumat paylaşıb. Atakişiyev İlham Gürşadoğlu və İsmailov Nadir Əmiroğlu. Birincisi, ikinci devalvasiyadan 3-4 gün əvvəl Dekabank vasitəsilə Mərkəzi Bankdan 45 milyon götürüb. Kreditə girovsuz dabro verən baş bankir Elman Rüstəmov heç bir məsuliyyət daşımadan rahatça vəzifəsindən getdi. Dekabank bağlandı və Atakişiyev öldü. Atakişiyevlə bərabər 45 milyon öldü, deyə məlumat açıqlayan Həsənli daha sonra fotolarla yanaşı həm də maraqlı məlumatları təqdim edib. 104 kateçdən ibarət Ropşa gölməçələri yaşayış kompleksini inşa edən şirkətin digər ortağı İsmailov Nadir isə Zamin Bankın rəhbəri olub. Sabiq bankir 72,3 milyon manatı qulluq mövqeyindən istifadə edərək mənimsəyib. Zamin Bankın təkcə Mərkəzi Bank qarşısında 84,5 milyon manat öhdəliyi qalıb. Zamin Bank batlı Nadir İsmailov isə 2020-ci ildən həbsdədir. Bəs Ropşi gölməçələrini inşa edən Ropşinskaya Terrasa MMC-nin aqibəti necə oldu? Azərbaycanın milyonlarla vəsaitinin yatırıldığı şirkət fəaliyyətini davam etdirir. Amma ona Denis Matyushin adlı şəxs rəhbərlik edir deyə məlumatda qeyd olunur. Hər halda Azərbaycana aid bu pulları Rusiya çöllərinə səpələnməsinə nədən olan şəxslər cavab verməlidir. Elə Elman Rüstəmov başda olmaqla.